Müğənnim Mənsurə Musayeva 7 canlı verilişinin canlı efirində söylədiyi fikirlərlə gündəmə gəlib. Olay xəbər verir ki, sənətçi övladı olmaması üçün sevdiyi şəxs tərəfindən yeməyinə dərman qatıldığını bildirib. O, həmin ərəfədə hamilə olduğunu vurğulayıb. Bu hadisədən sonra isə müğənni bir daha ana ola bilməyib. Mənsurə bildirib ki, yeməyinə dərman qatıldığını çox sonralar həmin şəxsin dostundan öyrənib.